Salam dostlar, bugün sizlerle evvelki Android bölümünde olan Linux hakkında danışacağız. Linux nedir, necə yaranıb ve hansı məhsulları var? Linux veya GNU/Linux, Linux nüvəsi ve müxtəlif GNU vasitələri üzerinde qurulmuş əməliyyat sisteminin ümumi adıdır. Linux nüvəsi açıq kaynak kodlu, azad ve pulsuzdur. Kaynak kodları GNU, General Public License, Ümumi Cəmiyyət Lisensiya çərçivəsində azad paylanabilir, dəyişdirilebilir ve istifadə edilə bilər. Linux adı ilk olarak 5 oktyabr 1995-ci ildə Linus Torvalds tərəfindən yazılan Linux nüvəsinin gəlməkdədir. Çox geniş bir təchizat dəstəyinə sahib olan Linux nüvəsi server kompüterlər, masaüstü dizüstü kompüterlər, iş stansiyaları, ağıllı telefonlar, yeni nəsil televizorlar, planşetlər, maşın içi sistemlər və super kompüterlərdə istifadə edilməkdədir. Linux əməliyyat sistemi dünya səviyyəsində birinci yerdə seçilməkdə və dünyanın ən güclü 10 super kompüterində istifadə edilməkdədir. GNU Linux inkişafı açıq bir şəkildə edilməkdədir. Bunun mənası, əməliyyat sisteminin hər mərhələsi açıq olaraq internet üzərində yayınlanmaqda, dünyanın hər bir tərəfində istifadəçilər tərəfindən test edilməkdə, xətaları və əksikliklər təyin olunaraq düzəldilməkdə və inkişaf etdirilməkdədir. Tarixi. Linux 1991-ci ildə Finlandiyada bir universitet tələbəsi olan Linus Torvalds tərəfindən daha köhnə əməliyyat sistemi biri olan Unix-dən bəhrələnərək inkişaf etdirilməyə başlanılmışdı. Və Linux indi də növə inkişaf etdirmək qrupundadır. Linus Torvalds Unix bənzəri Minix əməliyyat sistemindən daha yaxşı bir əməliyyat sistemi yaratmaq düşüncəsi ilə 1991-ci ilin aprel ayında əməliyyat sistemi nüvəsi qurmağa başladı. 25 avqust 1991-ci ildə comp.son.minix adresli Minix xəbər qrupuna göndərdiyi məktubda yeni bir əməliyyat sistemi qurmaqda olduğunu və maraqlanan hər kəsin köməyini gözlədiyini yazdı. 17 sentyabr 1991-ci ildə Linux'un ilk versiyası olan 0.01 internetdə yayınladı. Linux, Andy Tannenbaum tərəfindən inkişaf etdirilmiş olan Minix əməliyyat sisteminə əsaslanır. Linus Torvalds boş zamanlarında Minix'dən daha yaxşı bir Minix əməliyyat sistemi yaratmaq düşüncəsi ilə 1991-ci ilin avqust ayının sonlarında ilk işləyən Linux nüvəsini meydana gətirdi. 5 oktyabr 1991-ci ildə 0.02 versiyası Linux ilk dəfə tanıdıldı. Əməli sisteminin nüvəsi üçün verilən rəqəmlər qısa vaxtda bir standart qazandı. AX-Y şəklində göstərilən nüvə törəmələrində Y tapılan səviyyəni X inkişaf mərhələsini göstərməkdədir. Tək sayılı X-lər inkişaf mərhələlərini, güc sayılı X-lər isə etibarlı Linux nüvələrini göstərir. A isə dəyişik Linux versiyalarını ifadə edir. Unix. Linux'un ilhamlandığı Unix əməliyyat sistemi təməlləri 1969-cu ildə Massachusetts Technology Institute AT&T Bell Labs və General Electric'in ortak işi ilə inkişaf etdirilmiş Multics proyekti ilə artırmışdır. 1969-cu ildə Amerikadakı AT&T Bell Labs'da Ken Thompson, Dennis Ritchie, Douglas McGilroy və Joseph Ossana tərəfindən proqram halına gətirilmişdi. Birinci versiyası Assembler ilə yazılmış olan Unix, Dennis Ritchie'nin etdiyi işlər ilə C dilinə köçürülmüşdü. Müxtəlif təchizatlarla bu sayədə uyğunlaşdırılmışdı. Linux əsas dizayn prinsipləri 1970 və 1980-ci illərdə Unix-i meydana gətirdiyi prinsiplərdən əldə etmişdi. Bu sistem müddət idarəsinin öhdəsindən gələ bilən,
şəbəkə qura bilən və çevrəli və ya fayl sistemini ifadə edə bilən tək parçalı nüvən istifadə etməkdədir. Qurğu sürücüləri və ya nüvə ilə birbaşa birləşmişdir, ya da ki, modul halında sistem işləyərkən yüklənmişdir. GNU Unix əməliyyat sistemini 1980-ci illərin başında xüsusi lisenziyalar ilə satışa çıxarmağa başlaması üzərinə 1983-cü ilin sentyabr ayında Richard Stallman tərəfindən niyyəti Unix bənzəri bir və pulsuz dağıdıla bilən bir əməliyyat sistemi ortaya çıxarmaq olan GNU proyektini başlatmışdır. Açılışı GNU is not Unix, yəni GNU Unix deyildir. Bu adı almasının səbəbi dizaynın Unix-ə bənzərkən özünün azad proqram təminatı olması və hər hansı bir Unix kodunu istifadə etməməsidir. Proyekt günümüzdə təsirli olaraq inkişaf etdirilməkdə davam etdirilməkdədir. Əvvəldən GNU proyekti içində istifadə edilməsi planlanan GNU Hard isə texniki və fikri axsaqlıqlardan ötürü tamamlanmamışdır. GNU proyektinin bu əksini Linux nüvəsi doldurmuşdur. Çünki edilməyən ən önəmli parça əməliyyat sisteminin nüvəsi idi. BCD 1992-ci ilə qədər qanuni qamaşıqlıqlara görə ortaya çıxarılmamasına baxmayaraq NetBCD və FreeBCD-dən inkişaf etdirən 386BCD Linux-un erkən keçmişini meydana gətirdi. Linus Torvalds'ın dediyinə görə 386BCD 1992-ci ildən öncə yaransaydı, GNU Linux yaranmazdı. Minix Gerçək bir əməliyyat sistemini parçalara ayırmaq üçün istifadə edilən təcrübəli bir əməliyyat sistemidir. 1991-ci ildə Linus Torvalds Helsinki Universitetinə qatıldığında əməliyyat sistemi haqqında maraqlandı. Sadəcə təhsil üçün Minix lisensiyası almağa çalışdı, amma ala bilmədi. Buna görə də əməliyyat sistemini qurmağa başladı. Belə ki, Linux nüvəsi ortaya çıxdı. Minix istifadəçilərin öz fərdi komputerlərində Unix-in işləmə sistemini öyrənmələrinin qarşısına məqsəd qoymuşdur. Linux-a üzv təşkilatlar Fujitsu IBM Intel NET Qualcomm Oracle Samsung AMD Çin Mobili Cisco Google HP Huawei Panasonic Sony Nokia Motorola Siemens Boeing General Motors Sim Toyota Etoys Protech Novel Yahoo və Red Hat Linux-dur. Linux paylamaları Arch Linux Mageia CentOS Manjaro Linux Debian OpenSUSE Fedora Red Hat Enterprise Linux Ubuntu və Linux Mint-dir. Müəllif hüququ Linux və çoxlu GNU proqramı GPL General Public License altında lisenziyalıdır. Videolarımdan xəbərdar olmaq üçün kanala abunə olub və videomu bəyənirsinizsə videonu like edə bilərsiniz.